Aziz izleyiciler, bu günleri bir yazı status vardı. Azer Rəşidoğlu, araştırması jurnalist, maraqlı bir status paylaşıb Nəcməddin Sadıqovla bağlı. Demək, Nəcməddin Sadıqovun bir şəkli var, məlum şəkli var, yəqin bilirsiniz. Həmişə o şəkillərlə efirlərə gəlirdi. İndi jurnalist bir məsələyə toxunub. Deyir ki, Azər Rəşidoğlu yazır, Nəcməddin Sadıqovun Raskrutkası AXCP iqtidarı dönemində başlamışdı. Az səviyyədə tez-tez bu bədnam simanı görmək və onun dilindən mən bu xalqın oğluyam cümləsini eşitmək olardı. Təbii ki, Sadıqov bu fikirləri Rusca deyirdi. O vaxt orduda döyüşənlərin çoxu onu qırının agenti adlandırırdı. Nəcməddin Sadıqov Rəhim Qaziyevin müdafiə naziri olduğu dövrdə briqada komandiri təyin olunub və ona Əbülfəz Elçibəy tərəfindən vaxtından əvvəl general-mayor rütbəsi verilib. Kəlbəcər rayonu işğal olunduqdan sonra Nəcməddin Sadıqov sərəncama göndərilib. 4 iyun hadisələri dövründə Nuraddin Sadıqov baş qərargah rəisi vəzifəsindən getdikdən sonra Nəcməddin Sadıqov bu postda oturmağa çalışıb. Lakin Elçibəy hakimiyyəti dövründə bu məsələ reallaşmayıb. Nəcməddin Sadıqov Silahlı Qüvvələrin Baş Qərargah rəisi vəzifəsinə 1993-cü ilin 2 noyabrında təyin edilib. Onu orduya kim gətirib? AXC iqtidarı dövründə onu kim himayə edib? Onu kim himayə edibsə, yüksək post tutanlardan. Gəncə qiyamının əsas fiquru və Elçibəyi satan da o şəxs olub deyə Azər Rəşidoğlu bildirib. Və dəyərli izləyicilər, bir tarixçə var, bir şəklin tarixçəsi var. Görüm tapa bilsəm onu sizin diqqətinizə çatdıracağam. Demək, İskəndər Həmidovla Nəcməddin Sadıqovun bir şəkli var. Bunu modern az paylaşıb o zaman 2013-cü ildə. Ordu mövzusu həmişə bütün cəmiyyətlərdə qızğın müzakirələr doğdu. Bu cümlədən torpaqların 20%-ni itirən Azərbaycanda milli ordumuzla bağlı intriqalar, çəkişmələr, ittihamlar zaman-zaman gündəmə gəlib. Bu da aktual olaraq bu gündə qalır. Siyasətdə bunlar qaçılmazdır, amma o da hər zaman yadda saxlanılmalıdır ki, ordu söyüş səngəri, qürur mənbəyidir. Şəkildə 1992-ci il çəkilib bu şəkil. Daxişlər Naziri İskəndər Həmidov və Silahlı Qüvvələrin Briqada Komandiri Nəcməddin Sadıqov. Qarabağda gedən müharibənin ən şiddətli dövrləri və qələbə sevincinin yaşadığı günlərdir. Təəssüf ki, o zaman Qarabağda qazanılan qələbələrin ardı gəlmədi. Siyasi intriqalar hər şeyi alt-üst etdi. Ordu cəmiyyətlə nəfəs alır, onunla qurulur. Axilles tabanına çevrilən ordu isə heç zaman qələbə badəsinin ləzzətini dadızdıra bilməz. Azərbaycan xalqı ordusundan qələbə gözləyir. Foto Rasim Sadıxova məxsusdur. Bu, 2013-cü ildə paylaşılıb. Əziz tamaşaçılar, dəyərli izləyicilər, kanalda olanlar, verilişimizə baxmağı və abunə olmağı, həm də ki, bəyənməyi unutmayın. Çox maraqlı bir mövzuya toxunacaq, əziz izləyicilər.